sabah bir yıldan beri çeyin bir çaydan bir absolut değişir. Yüldür bunlar hamısı. Sürücü Mirza Quliyev Bakıda satılan yanacağın keyfiyyətindən narazıdır. Deyir ki, keyfiyyətsiz yanacaq ucbatından avtomobilində tez-tez problemlər yaranır. Çünki benzin keyfiyyət yoxdur. Zizi bildi içi bütün. Demək olar ki, bakı açırsan içi qumdur. Teyfə. Bu qum hardan gəldi olub? Təbii ki, benzinlə. Həm kilometrajda çox fərq eləyir, həm incidir, maşın getməyə narahatdır. Mirza Quliyev deyir ki, yanacaq keyfiyyətsiz olduğuna görə gərək maşını tez-tez usta yanına aparsın. Hər dəfə də 300-400 manat xərcə çıxır. Hər dəfə filtr dəyişirsən, injektor yuduzdurursan, nə bilim, başqa filtrlər dəyişirsən, bunlar hamısı əlavə xərcdir. Yəni, maşının ümumiyyətlə motor sisteminə də, injektor sisteminə də, maşının getməyinə də, işləməyinə də çox təsir eləyir. Yəni, maşın, belə deyək də, rahat işləmir. Çünki keyfiyyət olmadığına görə, rahat yanma qabiliyyəti olmadığına görə, az olduğuna görə düzgün yandıra bilmir. 10 ildən çoxdur maşın təmir edən usta Murad Alxasov deyir ki, keyfiyyətsiz yanacaq əksər sürücülərin ağrılı yeridir. Çox eşidirəm ki, benzinlə bağlı problemdir. O da nədən olur? Gəlirlər ki, maşın ya səhərlər geç xotlanır, ya da ki, yolda priboy baş verir, yəni el arasında deyəndə nasaz işləyir. Açırlar, bakda su olur çox vaxtı, zasyonkasız adı xarab olur. Bu, axır vaxtlarda, sırf dizeldə, mən öz maşınımın süzgəcini dəyişdim, içindən su çıxdı, filtrinin özü dibindən. Adətən maşın da bir həftə, 10 gün, yəni bir ay, iki ay, üç ay yatır, su çökür maşın bakın dibinə. Dibdən də nasos oradan sovurub sistemə suyu gətirəndə o problem yaranır orada. Murad Alxasov deyir ki, keyfiyyətsiz benzin və dizel avtomobilin yanacaq sistemini sıradan çıxarır. Hər dəfə də bunları təmir etdirmək sürücülərə əlavə xərç yaradır. Yəni, birinci növbədə farsunkalar, sveçalar alışma düzgün gedmədiyinə görədir. Yəni, birinci növbədə zasyonkasıdır, sveçalarıdır, farsunkasıdır, injektor sistemidir, onlar təmizlənir. Yəni, müxtəlifdir qiymətlər, maşından asıdır. Maşında var 70 manat, 60 manatdır, maşın var 150, 180, 200 manat. Yəni, getdiyicə böyüyür də qiymət. Azərbaycanda satılan benzinin keyfiyyəti ilə bağlı uzun illərdə tənqidlər səslənir. Bu günlərdə isə anti-insar və istehlak bazarına nəzarət dövlət xidməti də yanacağın keyfiyyətinin aşağı olmasını təsdiqləyib. Xidmətin rəis müavini Məmməd Abbas Bəyli deyir ki, Azərbaycanda avtomobil yanacağının keyfiyyəti ilə bağlı aparılan monitorinqlərin nəticələri istehlakçıların şikayətlərində həqiqət olduğunu göstərir. Onun sözlərinə görə, 36 yanacaq doldurma məntəqəsində aparılan monitorinq yanacağın keyfiyyətində normadan kənarlaşmaqdır. Olduğunu üzə çıxarıb. Məmməd Abbas Bəyli deyib ki, nəzarət tənzimləyici metodların tətbiqinin müzakirəsi aparılır. Hazırda tədbirlər planı hazırlanır. SOKAR-ın İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İbrahim Əhmədov isə deyir ki, onların istehsal etdiyi yanacaq keyfiyyətlidir, standartlara tam uyğundur. Onun sözlərinə görə, yanacaq doldurma məntəqələrində aparılmış araşdırma zamanı fərqli nəticələrin əldə olunması göstərir ki, yanacağın tərkibi sonradan dəyişdirilib. İbrahim Əhmədov deyir ki, SOKAR bütün yanacaq doldurma məntəqələrinə eyni keyfiyyətdə yanacaq verir. SOKAR-ın Heydər Əliyev adına neft emalı zavodu bizim regionun yeganə neft emalı müəssisəsidir və yanacaq təminatçısıdır. Hər yanacaq bir partiya istehsal olunanda zavodun yanında laboratoriya var, orada yoxlanılır. Və istənilən zaman həm də dövlət qurumlarıdır, buna edə bilərlər, yəni gəlib yoxlaya bilərlər orada yerində. Amma bundan sonra bu yanacaq dolunan məntəqələr arasında paylanılır. Və orada artıq hər hansı qatqıların əlavə olunması və yaxud da ümumi keyfiyyətində hər hansı dəyişikliklərin baş verilməsi haqqında bizim məlumatımız yoxdur. Yəni, SOKAR olaraq biz bilmirik, çünki biz onu nəzarət etmirik. Amma bunu tam istisna edə bilmir də. Yəni, bu məntiqlə mümkündür. Mümkündür ki, benzinin və yaxud dizelin keyfiyyəti zavoddan çıxandan sonra dəyişsin. İbrahim Əhmədov deyir ki, SOKAR-ın özü də adını bir brend kimi qoruyub saxlamaq üçün yanacaq doldurma məntəqələrində belə yoxlanışların aparılmasının tərəfdarıdır. Amma bir neçə il öncə Gürcüstanın iFact araşdırmaçı jurnalistlər qrupu dizelin keyfiyyətini müstəqil laboratoriyada yoxlatdırmışdı və bildirmişdi ki, Gürcüstanda elə SOKAR-ın özünə məxsus yanacaq doldurma məntəqələrində satdığı dizelin keyfiyyəti Avro standartlarından qat-qat aşağıdır. İbrahim Əhmədov deyir ki, bu araşdırmadan sonra SOKAR əməkdaşları da yoxlamalar aparmışdı və bu hal öz təsdiqini tapmamışdı.
Neftçilərin hüquqlarının müdafiə mərkəzinin rəhbəri Mirvari Qəhrəmanlı Azərbaycanda da müstəqil laboratoriyalara ehtiyac olduğunu deyir. Bildirir ki, müstəqil laboratoriya yoxlanışı olsa, məlum olar ki, SOKAR'ın daxili istehlak üçün istehsal etdiyi yanacağın keyfiyyəti ixrac ediləndən qat-qat aşağıdır. Adətən SOKAR bu cür iddiaları rədd edir, amma bildirir ki, keyfiyyətin daha da artırılması, avro standartlara uyğunlaşdırılması üzərində iş gedir. Elə bir ay öncə, yanvarın 4-də Tarif Şurası Azərbaycanda benzinin və dizel yanacağının qiymətlərini qaldıranda səbəbini də açıqlamışdı. Bildirmişdi ki, məqsəd həm də yanacağın keyfiyyətini yüksəltməkdir. Tarif Şurasının qərarında qeyd olunmuşdu ki, 2022-ci ilin iyun ayına dək dizel yanacağı, 2023-cü ilin iyun ayına dək isə ayı 92 markalı avtomobil benzini Avro 5 standartlarına tam uyğunlaşdırılacaq. Bu yöndə modernləşmə xərcləri yüksəlib deyə qiymətlərin bağlaşması zərurəti yaranıb. Sürücü Mirzə Quliyev isə deyir ki, hər dəfə benzinin qiyməti qaldırılanda bunu həm də keyfiyyətin artması zərurəti ilə izah edirlər. Amma təəssüflənir ki, əksinə, ildən ilə keyfiyyət daha da pisləşir. Nəinki indi, heç əvvəllər də yanacağın keyfiyyətindən narazı olmuşuq. Amma bugünkü gün daha aşırı dərəcədədir. Maşına ziyan vurur. Əvvəllər ildə bir dəfə maşını injektor sistemi yudurduq, təmizlədirdiksə, indi 2 aydan bir, 3 aydan bir benzin bakın yuduzdurursan, filtrlər dəyişir. Yanvarın 5-də Azərbaycanda ayı 92 markalı benzin 10, dizel isə 30%-dən çox bağlaşıb. Ayı 92 markalı avtomobil benzininin pərakəndə satış qiyməti 1 litr üçün 1 manat, dizel yanacağının isə 80 qəpik müəyyən edilib.